Yaradılış layihəsi. Kelim ruhun tikinti bloklarıdır. İstəklər tikinti materialları, kərpiclər və taxtalardır. Məqsədlər bizim alətlərimizdir. Beləliklə, ev inşatında olduğu kimi, işə başlamazdan əvvəl layihə ilə tanış olmaq lazımdır. Təəssüf ki, yaradan eyni zamanda memar o layihəni bizə hazır şəkildə vermək niyyətində deyil. Bunun əvəzində o bizə müstəqil olaraq ruhumuzun Baş tikinti planını öyrənməyə və həyata keçirməyə təklif edilir. Yalnız bu halda biz nə varsa onun ideyasını tam anlaya və ona bənzər ola bilərik. Yaradanın kim olduğunu anlamaq üçün biz onun əməlləri üzərində diqqətlə müşahidə aparmalı, əməllərinə görə fikirlərini təxmin etməyi öyrənməliyik. Kabalistlər bunu çox mənalı şəkildə belə ifadə edirlər: "Sənin əməllərinə görə səni tanıyırıq. Bizim istəklərimiz ruhumuzun tikinti materialı artıq mövcuddur." Onlar bizə yaradan tərəfindən bəxş olunub və biz sadəcə onlara düzgün niyyət verməliyik. O zaman ruhumuz silah olunacaq. Yuxarıda qeyd olunduğu kimi, düzgün niyyət altruist niyyətdir. Başqa sözlə desək, biz arzulamalıyıq ki, istəklərimiz özümüzün deyil, başqalarının rifahi üçün istifadə olunsun. Belə ki, islah olunmuş kli altruist niyyətlər üçün istifadə olunan istəklərdir. Bunun əksinə olaraq egoist niyyətlərlə istifadə olunan klip pozulmuş klipdir. Klini altruizm məqsədlə istifadə etdikdə biz istəklərimizi yaradan kimi tətbiq edirik və beləliklə ona bənzəmiş olur. Bu yolla biz yaradanın nə düşündüyünü öyrənmiş olur. Beləliklə yeganə problem niyyətin dəyişilməsidir. Lakin bunun baş verməsi üçün istəklərdən istifadənin daha bir yolunu bilməkdir. Bizə başqa niyyətlərin nədən ibarət olduğunu Nəyə bənzədiyini və ya onların hansı istələrə gətirib çıxardığını göstərən misallar gərəkdik. O zaman bizim heç olmasa onların bizə uyğun olub-olmadıqlarını müəyyənləşdirmək imkanımız olacaq. Əgər biz istəklərimizin başqa tətbiqi üsullarını tanımırıqsa, bildiyimiz üsulların tələsinə düşürük. Bu vəziyyətdə başqa niyyətlər tapmaq mümkündürmü? Bəlkə bu tələdir və ya biz nəyisə nəzərdən qaşırmışıq. Xəbər istəy izah edirlər ki, biz heç bir şey nəzərdən qaçırmamışıq. Bu tələdir, lakin ölümün tələdi deyil. Əgər öz rejimotlarımızın yolu ilə getsək, digər niyyətin nümunəsi öz-özünə yaranacaq. İndi isə gəlin rejimotun nə olduğunu və onun bizi tələdən necə qurtara biləcəyini aydınlaşdıraq.